rejissor, operator, bəstəkar, aranjmançı, fotoqraf. Bəs əslində o kimdir? Mən istədiyimi alana kimi və yaxud necə deyim, onu istədiyimə çatana kimi həmişə çalışıram ki, tam mən deyən olsun, bu iş tam mənim ürəyimcə olsun. Çünki bu işi çəkmək adi bir şeydir də. Bu işi mən çəkə-çəkə də yaşayıram və yaşayıram, axıda da sonda nəticədə olaraq zövq alıram və bu işlə məni yaşadır. Yaradıcılıq imkanlarından son dərəcə yüksək səviyyədə istifadə edən növbəti müsahibimizlə kino, foto, musiqi sənəti barədə həm söhbət olmağımızın əsas məqsədi əslində onu bir az da yaxından tanımaq və tanıtmaqdır. Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində kino operator ixtisası üzrə ikinci təhsilini alan Namiq Zeynalovla məhz onun öz studiyasında görüşməyimiz də təsadüfü deyil. Çünki o, həm çəkdiklərini və yazdıqlarını, həm bəslədiklərini və oxuduqlarını məhz bu kiçik otaqda yaradıb. Əslində, onun iç dünyasında baş qaldıran ideyaları bu studiyada ilkin həllini tapıb, sonra həyata vəsiqə qazanıb. Yaradıcılığında əsas leitmotiv məhz vətənpərvərlikdir. Vətənpərvərlik mövzusunda çox işləyirəm, yəni istər musiqi olsun, foto olsun, yəni hər hansı bir işimdə, yəni bu, çünki mən yaradıcı bir cəsənət sahəsində işlədiyimdə hər bir işlədiyim materialda çalışıram ki, vətənpərvərlik mövzusunu qabardım. Az da olsa və yaxud bir üzə verdim. Çünki bu işlər ola bilər gələcəkdə hansısa bir festivalda və yaxud hansısa bir müsabiqələrdə iştirak edəndə, yəni düşünürəm ki, Azərbaycanı orada ən azı bir bayraqla da olsa mən çalışıram ki, orada göstərim və yaxud hansısa bir problemini varsa, misal üçün Qarabağ problemim var, böyük bir problemimizdə çalışıram, onu hər zaman qabardım, yəni əlimdən gələn qədər. Düşünürəm ki, hər bir yaradıcı insan bu mövzuda təmənnasız çalışmalıdır və işlənməlidir. Bu şəklimizi açan çəkdirmiş yəni, yadımdadır. Yadımdadır, bala. Səni bazardan alıb gətirmişdik. Rəhmətli yatan çəkib. Bu sənin ilk şəklindir. 10 minlərlə başını buraya, Leytonat Simit adına fermat kodunu etdi və Türkiyənin güneş futbol komandaları arasında nafad dostluq görüşünə tamak etməyə gəlmişdi. Oyunun elə iş dəqiqələri göstərdi ki, Türk futbolçuları təhlükələrdir. Onların zəngin beynəlxalq yarış təcrübəsi var. Bu fikir həmişə mənə düşündürürdü. Ümumiyyətlə, bu sözün, bu belə deyək də, kəlmənin köklüyündən səhvdir. Yəni, bu fikir ki, vardı, söyləyirlər, uşaqdan eşidirdi, misal üçün həyətdə, bacada eşidirdi ki, özgə uşaqdır, nə işim var, özgə uşaqdır. Amma mən sübut etmək istədim və bacardığım qədər də çalışdım ki, özgə uşaq fikrini ümumiyyətlə üstündən xəst çəkim ki, özgə uşaq olmur. Yəni, özgədən uşaq o deyirlər ki, çünki uşağı anadan olursa bunu istər Amerikanlıya ver, istər Rusiyalıya ver, o əgər orada yaşayacaqsa ona və bu haqda məlumat verilməyəcəksə, o özgəlikdə, yəni necə deyim, özgə olmayacaq, doğma olacaq. Yəni onu düşünürəm ki, ilk növbədə tərbiyə mühüm rol oynayır və o fikrin sübut etməyə bacardımsa, yəni çox xoşbəxtim yəni buna görə. Baxdığımız Özgə Uşaq Olmur qısa metrajlı filmi ilə festival və müsabiqəyə qatılan Namiq 2014-cü ilin oktyabr ayında Qazaxıstanın Almata şəhərində keçirilən 4-cü Beynəlxalq Bastau Kino Festivalının da iştirakçısı olub. Amma onun böyük ürəyi kimi böyük də gələcəyi var. Nə vaxtsa ssenari müəllifi və rejissor kimi çəkəcəyi filmin quruluşçu operatoru və bəstəkarı da özü olacağına bizi inandıra bildi. Qaldı o filmin Beynəlxalq Kino Festivallarında qalib gələcəyini görmək. Ən böyük arzum da əslində, mən bir film çəkmək istəyirəm, hansı ki, yəni, bəlkə də bu fikrim artıq kimlərəsə bir işarə oldu. Həmin filmin ssenarisi, quruluşçu rejissoru, quruluşçu operatoru və bəstəkarı istəyirəm həmin filmin özüm olum, yəni musiqi bəstəkarı filmi soundtrackini. Və düşünürəm ki, bu film ilk olar, yəni dünyada olmayıb. Bəzən mənə qınayırlar, bəzən qınaq obyektinə tutulurlar ki, necə çatdıra bilirsən burada, hansısa bir sahəsində axsaya bilərsən. Düzdür, bəlkə də axsaya bilərəm, amma mən imkan yaratmıram ki, özümü axsayım. Çox həssaslıqla yanaşıram, biraz təvəzzükarlıqdan kənar olmasın yəni danışıqlarım. Az 24 saatim bəlkə də mən 4-5 saatini yatıram və yaratmıram. Yəni, özünüz gördüyünüz kimi evimdə olan bu şəraitdə, yəni hər gün işləyirəm, hər gün çalışıram, məsələn, bir yenilik edim. Yəni, və bununla paralel olaraq öyrənirəm də. Yəni, deyim, müəllimlərim sağ olsun, hər zaman, haçan gecə-gündüz hansısa bir problemlə və yaxud hansısa bir çətinlə üzləşəndə zəng edirəm. Nə dedim, asanlıqla həmin problemin öhdəsindən gəlirəm.
insanın içindən gəlməlidir musiqi yazmaq. Yəni bu başqa cür olmur. O zaman hələ özəl radiolar təzə çıxmışdı, o vaxtı təzə yayınlanırdı. Uşaq idim. Lap mən 12-13 yaşlarım təxminən o dövrləri deyirəm. Ki magnitofonu qoyurdum yayana. O vaxt DJ formatları təzə dəvə düşürdü belə deyə özəl radiolarda. İki magnitofonu yayana qoyub birindən fon musiqisi verərək, birində danışırdım, öz səsimi yazırdım. Yəni həvəsim olurdu beləcə. Yəni düşün, o da birinci sənətin bir qoludur belə deyə. Sonra axırda elə oldu ki, belə deyim də, aranjman etdim və yaxud aranjmanları öyrəndim. Bildiyimiz kimi aranjmanın məktəbi yoxdur da, yəni belə geniş şəkildə bəzi keçirlər, harası ola bilər konservatoriyada keçirlər. Amma o müasir yanaşmanı, müasir pluginlərlə səsləməni, işləməni, mastering etməyi, yəni bu prosesləri ümumiyyətlə yoxdur, məktəbi yoxdur Azərbaycanda. Səs rejissorluğu da yoxdur, bir o qədər səmimi deyim, yəni sıfırdan belə deyə də yuxarı, yəni keçərin yoxdur. Bunu mən ədəbiyyatlarından öyrəndim, yəni bu aranjmanın belə deyim, dərslikləri var, oradan xaricdən sifariş elədim, öyrəndim onlardan. Sonra internet vasitəsilə videoları izlədim, yəni necə öyrəndim, yəni həmin proses necə keçirir, hansı avadanlıqlar lazımdır, o avadanlıqları aldım yavaş-yavaş və necə deyim, öz studiyamı yaratdım, home studiyamı yaratdım və aranjmanı belə deyim də, öz yazdığım mahnılarda özüm aranjman etdim. Fotoqrafiya elə sənətdir ki, onu sənə heç kim öyrədə bilməz. Çünki fantaziya gərək insanın düşüncələrində olsun. Bu da Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun təsis etdiyi Vətənin Pərvəri ol müsabiqəsində fotoqrafiya nominasiyasının qalibi olan Namiq Zeynalovun fikridir. 3 iş vermişdim, 3 foto işimlə qatılmışdım müsabiqəyə. İstər 20 yanvar günü olsun, yəni anım günü olsun, istər Xocalı şəhidlərimizin belə deyə də anım günü olanda mən yəni heç kəsdən məndən gözləmirəm ki, məni kimsə çağıracaq və yox. Mən belə deyim də fotoaparatımı götürüb gedib çəkilişlərimi edirəm və öz işlərimi belə deyim üzərində işləyirəm və təqdim edirəm. Belə deyim həm müəllimlərimə olsun, həm ictimaiyyətə təqdim edirəm. Və eşitdim ki, vətənpərvərlik mövzusunda şəkil, esse, hekayə, yəni bu mövzuda, yəni incəsənət sahəsinin bir çox qollarına ibarət, yəni mövzularda müsabiqə elan edildi Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fond tərəfindən. Mən də düşündüm ki, mən də qatılım, mən də özümü, öz işlərimi təqdim edim. Ümumi iş və 700 iş idi. 700 işin içində, yəni orada hekayə də var, foto işi də var, rəsim əsəri də var idi. 700 işin təxminən deyirəm, 700 işin içində birinci yerə layiq görürdüm. İnsan var ki, şüşə kimidir. Dünyanı sənə göstərməyə çalışır. Rejissor, operator, aranjmançı, bəstəkar, fotoqraf, Namiq Zeynalov kimi.